Akademik Zəlifə Əliyeva adına Respublika Milli Oftalmologiya Mərkəzinin səyyar həkim briqadası Salyanda əhalini tibbi müayinədən keçirib. Humanitar aksiya görkəmli oftalmolog alim Zərifə Əliyevanın anadan olmasının 91-ci il dönümünə həsr olunub. Akademik Zərifə Əliyev adına Respublika Milli Oftalmologiya Mərkəzinin səyyar həkim briqadası növbəti humanitar aksiyanı Salyan rayonunda keçirib. Dövlət başçısının tapşırığı ilə yaradılan səyyar klinika müasir diaqnostik və cərrahi avadanlıqla təmin edilib. Mərkəzin həkim briqadası müraciət edənlərin müayinə və müalicəsini aparıb. Mən bugün bura gəldim. Həkimlər məni hər tərəfli müayinədən keçirdilər. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə dərin minnətdarlığımı bildirirəm ki, rayonlarda belə bir aksiyalar keçirilir. Məni də həkimlər müayinə elədilər və müəyyən məsləhətlər verdilər. Yaradılmış şəraitə görə təbii olaraq ölkə başçısı cənab İlham Əliyevə öz dərin təşəkkür və minnətdarlığımızı bildirir ki, ölkəmizdə insanların sağlamlığı istiqamətində çox böyük işlər görülür. İki gün davam edəcək humanitar aksiya çərçivəsində göz xəstəliklərindən əziyyət çəkənlərin əksəriyyəti müayinə olunacaq, bəzilərinə isə Respublikanın tibb mərkəzlərinə göndərişlər veriləcək. Saitin Hüseynov, Sucəddin Əliyev, Günel Qasımova, Xəbərlər.